Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Ukrayna ordusu Xerson vilayətinin bir neçə yaşayış məntəqəsini işğaldan azad edib. Yeni xəbər xəbər verir ki, bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski bildirib. Onun sözlərinə görə, yaşayış məntəqələri əks hücum əməliyyatı nəticəsində azad olunub. Donbasdakı döyüşlər Avropanın ən amansız döyüşlərindən biri kimi tarixə düşəcək. Ukrayna ordusu və kəşfiyyatı taktiki cəhətdən Rusiya hərbçilərini üstələyir, deyə Zelenski döyüşlərdəki son vəziyyətlə bağlı çıxışında vurğulayıb. Əlilik müddəti bitdikdən sonra 6 ay ərzində təkrar qiymətləndirmə nəticəsində əlilik yenidən müəyyən edildikdə şəxs ötürülmüş müddətdə daxil olmaqla əliliyi olan şəxs hesab ediləcək. Modernazın məlumatına görə bu barədə məsələ Milli Məclisin bugün keçirilən iclasında əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna dəyişiklikdə öz əksini tapıb.